Dünyada ilk tanker muzey Bakıda yaradıldı. Prezident İlham Əliyevin dəstəyi ilə yaradılan Suraxanı Gəmi Muzeyi Azərbaycanda qədim tarixə malik dənizçiliyin keçmişini, bugününü və gələcəyini özündə birləşdirən dünyada ilk tanker muzeydir. Muzeyin zallarında ən müasir texnoloji avadanlıqlardan yararlanaraq bir sıra innovativ yeniliklər edilib. Dünyada yeganə tanker muzeyə səyahət qarşılanma zalından başlanır. Bu zalda səyahətçiləri kapitan və baş köməkçi qarşılayır. Ziyarətçiləri qarşılayan kapitan və baş köməkçi qonaqlara heyət üzvlərinin vəzifələri ilə bağlı məlumat verir. Lövbər və yanalma zalında xüsusi oyun manipulyatorları vasitəsilə yanalma əməliyyatını müstəqil şəkildə həyata keçirmək də mümkündür. Həmçinin dəniz düyünləri haqqında məlumat almaq, kəndirlər vasitəsilə düyünləri bağlamaq imkanı da yaradılıb. Muzey yaradılarkən Suraxanı tankerinin seçilməsi təsadüfi deyil. Bu gəmi öz dövrü üçün ən iri və müasir tankerlərdən biri olub. Tankerin muzey kimi fəaliyyət göstərməsi üçün gəmidə əsaslı təmir və yenidən qurma işləri aparılıb. Gəminin gövdə və digər hissələrində təmir və yenidən qurma işlərinə ümumilikdə 2000-dən artıq yerli gəmi təmirçisi cəlb olunub. Suraxanı gəmisinin muzeyə çevrilməsi haqqında qərar 2017-ci ildə verilib və 2017-ci ildən başlayaraq Bibeybək gəmi təmiri zavodu, Xəzər gəmi təmiri zavodlarında Suraxanının gövdə hissəsində təmir işləri başlanılmışdı. 80% gövdə hissəsi yenilənmişdi. Ümumilikdə 11 zal mövcuddur. Suraxanı gəmi muzeyində hər zallar spesifikaya uyğun bölünmüşdür. Gəmilər və gəmiçilik zalında Suraxanı tankerinin 5 metrə qədər uzanan və hər xırda detalını özündə əks etdirən modeli, həmçinin müasir Azərbaycanın və dünyanın nəhəng gəmilərinin maketi sərgilənir. Navigasiya və kommunikasiya zalında gəmiçilikdə istifadə olunan günümüzə çatan qədim və orta əsr eksponatları, həmçinin dünyaca məşhur 3 mayakın maketi sərgilənir. Bu zalda xüsusi interaktivdən istifadə etməklə Morze əlifbası vasitəsilə məlumat ötürmək də mümkündür. Azərbaycanda ilk olan unikal 360 dərəcəli ekranla nümayiş olunan video görüntülərdə baş verənlərin virtual iştirakçısına çevriləcəksiniz. Dəyərlərdə həmrəylik, inkişafa sadiqlik zalında isə Azərbaycan Xəzər dəniz gəmiçiliyinin 160 illik şanlı və zəngin tarixinə səyahət imkanı var. Zalda ümummilli lider Heydər Əliyevin Azərbaycan Xəzər dəniz gəmiçiliyinin inkişafında göstərdiyi misilsiz xidmətləri əks etdirən interaktiv kitab mövcuddur. Maşın şöbəsində gəminin ürəyi sayılan baş mühərriklər, köməkçi mühərriklər, nasoslar, bir sözlə gəmini hərəkətə gətirən qurğular illər öncəki formasında sərgilənir. Burada virtual reallıq eynəkləri ilə ötən əsrin ortalarına səyahət edərək maşın şöbəsində çalışan işçi heyətin iş prosesi ilə yaxından tanışlıq imkanı da yaradılıb. Ərazisində restoran da fəaliyyət göstərəcək. Restoranda milli mətbəx və dəniz məhsullarından hazırlanan təamları dada biləcəksiniz. Tanker muzeyin maraqlı göşələrindən biri də buradır. Bu göşədə Malaka fauna, mərcanlar, flora və fauna nümunələri sərgilənir. Okean və dənizlərdən yığılan bu kolleksiyaların canlı şahidi olmaq çox maraqlıdır. Möhtəşəm Suraxanı Tanker Muzeyinə səyahətimiz burada tamamlandı. Muzeyin hər güşəsi ilə maksimum dərəcədə sizi tanış etməyə çalışdıq. Tezliklə ziyarətçilərin üzünə açılacaq bu muzeyə giriş, şəhid ailələri, vətən müharibəsi iştirakçılarının ailələrinə ödənişsiz olacaq. Şəlalə Ağaşirinova, Əjdər İbrahimov, ATV Xəbər.